Rusya nəzarət edə bilmir. Nə qədər istəsə də alınmır. Və burada Rusiyanın da bir artıq bir məqamı deyim də bu ola bilər ki nə tərk ki bu 44 günlük müharibədə öz neytralitetini güya qorumağa çalışdı. Elə bir vəziyyət yaransın. Keçən dəfə də dediniz siz, böyük müharibə də olmasa lokal bir böyük hadisə baş versin. Bu da əsasən Rusiyanın yenidən tam nəzarəti əlinə almaq üçün Ermənistanda, Ermənistan siyasilərinin üstündə bu baş verə bilər. Bu hadisə genişlənə də bilər. Söhbət nədən gedir ki, əgər Rusiyanın maraqları burada hiss eləsə ki, tamam uduzur, mən bunu tam səmimiyyətlə deyirəm ki, bu xırda lokal müharibə, böyük lokal müharibə səviyyəsində keçsin. Burada biz uduzmayacaq, itkilər verə bilərik. Nəticə itibarilə bu bir növ baxsaq, taktiki baxımdan Zəngəzur koridorunun açılması istiqamətində Azərbaycan Türkiyə əlin açır bizim ordumuzun və Türkiyənin də artıq bildiyiniz kimi bəyannaməyə imza atılıbdır. Bu elə-belə bəyannamə deyil, hərbi siyasi bəyannamədir. Şuşa bəyannaməsi. Bəli, tam səlahiyyət verir artıq ki, biz keçən il yalvarırdı, çağırırdı, çığırırdı, hayqırırdı ki, bu bağlansın, Azərbaycan hökuməti bağlasın. Artıq baş veribdir. Yəni, bizim və Türkiyənin əlin qolunu açır və Pakistanı. Pakistan dövlət rəhbəri də bu hərbi müqavilə razılaşma oldu Azərbaycanla Pakistan arasında. Onlar da dövlət başçı səviyyəsindən bunu, belə deyək də, qəbul edirdi. Və bu haqda da məlumatlandırılıbdır. Bu bir baxımdan, gələcəkdə fikir verin nə baş verir. Rusiya istər-istəməz Azərbaycan, Türkiyə, Pakistan paktına yaxınlaşmalı olacaqdır. Bu, böyük siyasi baxımdan buna yanaşsaq və bu ərəfədə bizim gücümüz, birliyimiz Azərbaycan ordusunun çevik və Azərbaycan dövlət rəhbərinin çevik siyasət olmalıdır ki, biz burada az itki ilə çıxaq. Siz hesab edirsiniz ki, bütün bu proseslər müharibəyə, lokal müharibəyə, böyük bir geniş müharibəyə getirib çıxaracaq və üçüncü Qarabağ savaşı gözlənilir, qaçılmaz. Tam olmasa da, mən açıq deyim, tam olmasa da, buna çünki beynəlxalq qüvvələr imkan verməyəcək. Ancaq bu iki böyük qüvvənin arasında baş verirsə, burada real güc, yaxın güc kimdədirsə, onlar da buna şərait yaradacaq ki, yəni o tam geniş olmasa da, 44 günlük müharibəyə, ona müqabil elə yarım lokal bir hərbi əməliyyatlar baş verə bilər. Çünki hər iki qüvvə deyəndə Azərbaycan tam hazırdır. Ermənistanın bildiyiniz kimi ordu strukturu kamil deyil, dağıdılmış bir vəziyyətdədir. Onu Rusiya idarə edir, Rusiya təchizat edir, Rusiya silahlandırır. Artıq burada bəzi qüvvələrin qeyd elədim, ordu rəhbərliyində Paşinyan dəyişdiyinə görə artıq Paşinyanın zabitləri də istifadə eləməyə çalışırlar. Özlərin siyasi konjunktur düşüncələrinə görə. Və yeri gəlmişkən, belə bir fikir də səsləndirdiniz ki, bir zamanlar Rusiyaya lazım idi sərhəddə vəziyyəti gərginləşdirmək, sonradan Paşinyana lazımdır, indiki dönəmdə Paşinyan üçün lazımdır. Və burada başqa bir məsələ də var. Burada demək ki, hər şey Putinin Paşinyana qarşı həm də sərgiləyəcək mövqədən də çox şey asılıdır ki, hansı mövqəyi sərgiləyəcək bütün bu proseslərdən sonra artıq Ermənistan açıq-aşkar tabisizlik nümayiş elətdirir və Rusiyaya da tabisizlik nümayiş elətdirir. Çünki Rusiya hərbçiləri atəşkəsi dayandırın deyir, onlar isə məhəl qoymurlar, davamlı bu atəşkəsi pozurlar və bunun sonunda nələr gözlənilir? Ümumiyyətlə, Ermənistan hansısa bir Azərbaycandan güzəşlər əldə etmək üçün bu təxribatlara əl atır, yoxsa niyyət yenidən Azərbaycana qarşı ərazi iddialarını sərgiləməkdir? Nədir bunun kökündə dayanır məsələ? Burada siz çox gözəl bilirsiniz ki, bu tək-pətək müharibə göstərdi ki, Ermənistan hələ indən belə bir 30 ildən sonra da Azərbaycanla müqabil qarşı-qarşıya bu müharibəni apara bilməz. Bir. İkincisi, mən qeyd elədim ki, zabit heyətində müəyyən dəyişiklik edəndən sonra Paşinyan bu istiqamətdə bəzi dediyiniz təcavüzlərə əl atır. Səbəb, üçüncü qüvvələrin, qərb qüvvələrin sərhəddə gəlməsi, Qafqaza girməsinə zəmin yaratmaq. Demək, burada həm də Rusiyanın nüfuzunun aşağı inməsi də vacib. Təbii ki, qərb qüvvələrinin, qərb hərbi qüvvələrinin, belə deyək ki, Amerika, Fransa, əsasız, ələxsus bir iki ölkənin bu NATO altında, BMT-nin sülhməramlı qüvvələri adı altında əraziyə cəlb olunmasından söhbət gedir. Siz özünüz də gözəl bilirsiniz ki, hər hansı bir, gördünüzcə, Rusiyanın sülhməramlısı nələr etdi. Eyni də olsun elə qərbinki. Qərbinki də yadınıza gəlir ki,
Yugoslavakiyada həmin sülhməramlı qüvvələrinin hansı işlər gördü, nə qədər Serb müsəlmanları, Xarvat müsəlmanlarını həlak etdilər. O yaxın keçmişdi bu. Yəni bunların bura gəlməsi həmin məsələni o yanan ocağı söndürmək yox, öz dövlətlərinin siyasi maraqlarının oturtmağa çalışmalarıdır. Məqsəd budur. Paşinyanın da məqsədi, əsas məqsədi o qüvvələrin bura cəlb olunması. Çünki istənilən halda Paşinyan çox gözəl bilir ki, böyük qlobal bir cəhbə açılarsa, Azərbaycan ordusu bir gün ərzində gedib Ermənistanın paytaxtında oturacaq. Bu bir mənalıdır. Danılmaz bir, bütün dünya hərbi ekspertlərin, danışların bu ən azı bir sütuqa bəs eləyəcək. Bunu özü gözəl bilə-bilə, bu artıq bu açığı, bu ocağı genişləndirmək məqsədi üçüncü qüvvələrin bura cəlb olunması. Çünki Rusiya, Putin çalışdı ki, Paşinyan seçilməsin. Paşinyan ümumiyyətcə 3-4 il bundan qabaq da seçilməyinə xüsusi xidmət orqanı Rusiya nə qədər çalışsa da bacarmadı. Uduzdular. Bu mübarizədə Qərbin xüsusi xidmət orqanlarını Rusiya uduzubdur. Bir mənalı. İndi burada artıq açıq mübarizə meydanından söhbət gedir. Artıq bu işlər başlayıbdır. Söhbət burada təhlükə nədir? Azərbaycan xalqına, Azərbaycan dövlətinə bəli təhlükədir. Təhlükə danılmazdır, çünki insanlar qırılır, böyük silahlar işlədiləcəkdir, laf olsun bir sutka, iki sutka. Buna bizim dövlətin artıq BMT-nin Təhlükəsizlik Şurasının iclasını çağırmaq vaxtı çatıbdır. Ermənistanın bu sülh müqaviləsinə rəsmi imzasının atılmasını məcbur etmək vaxtı çatıbdır. Azərbaycana dəymiş bu 30 ildə ziyanın belə deyək, hesablanmış məbləği bariz şəkildə bütün dünya ictimaiyyətinə açıqlanmaq vaxtı çatıb. Biz bunun təbliğatında gecikdiririk və bu istiqamətdə görülən işlə pərakəndə şəkildə olur, sistemli olmadığına görə Ermənistan bu cür məsələlərə addım atır. Yəni bizim, mən keçmirəm hələ bu tənqidi hökumətimizin, bəli, hökumət dövlət başçı səviyyəsində addımlar atır, işlər görür, ancaq bu fərman, bu deməli, icrası yenə də keçmiş bu 30 ildə ölkəni idarə edən hökumətin əlində qalır. Tutaq ki, prezident fərman imzaladı, ay yarım, çay bundan qabaq veteranlar haqqında, Qarabağda silahdan filanların, hamısı yenə köhnə komanda. Bu iş gəlir, bu maliyyə gəlir, ordu quruculuq düşür köhnə komandanın əlində. Nəticə itibarilə də fikir verirsiniz ki, bu 8 ay ərzində biz yenə sizdən burada qeyd elədik. Çox böyük işlər görmək mümkün idi. Heç birini etmədilər. Xalqın içindən çıxan qüvvələr biz də o cümlədən öz xidmətimizi təklif elədik. Təmənnasız. Ordunun ordu quruculuğunda, Qarabağda aparan islahatlar, siyasi hakimiyyətdə gedən islahatlar baxımından, hətta biz tərəfimizdən 4 layihə hazırladıq verdik. Və bu layihələri də çox təəssüflər olsun öz adlarından qəbul elədilər. Heç olmasa demədilər ki, bunu afət qanununda zəhmət var, sağ olsunlar. Bəli, dövlət müşaviri səviyyəsində bu qeyd olundu. Yəni, bütün bunların bugünə gəlib çıxması, yadınıza gəlir bir dəfə qeyd elədik ki, Kəlbəzər yüksəkliləri mütləq ilk gündən Azərbaycan silahlı qüvvələr tərəfindən götürülməli strateji yüksəkliklər. Rusiya sülhməramlıları gecikdirirdilər. Həmin yüksəklikləri Azərbaycanlara vermirdilər, gecikdirirdilər. Yaxşı pis bir günləri görsün, o yüksəklər məcbur olur, ordu döyüşlə alır. Yaxın günlərdə gördüyünüzdə döyüşlə aldıq bizim hərbçilər. Yəni, bu gecikmələrin səbəbidir ki, biz bu günləri belə bir çətin vəziyyətə düşürük, mürəkkəb vəziyyətə düşürük. Ancaq mən inanıram ki, artıq Ermənistan o deyir, hər şeyi qutarandan sonra aşığın sözü qutarır ha. Öz rəhbərlərinə, öz ora hakimiyyətə gətirənlərin sırf göstərişlərini həyata keçirməyə çalışır. Buna nə qədər nail olacaqdır? Bu artıq Türkiyə, Azərbaycan, Rusiya birgə sonrakı siyasi gedişlərdən və hərbi gedişlərdən asılı olacaqdır.